Bakın olmuş bir hadise, biraz uzun güzel bir hadisede. Hakikaten de yani tabinlerden birisi olur. Ferruh olur adı. Hicretin 51. yılında yani İslam fethlerinde iştirak edenlerden birisi olur. Evine gelir, deyir ki zövcəsinə, mən də bu fətihlərin birisində iştirak etmək istəyirəm. Həyat yoldaşı deyir ki, bu bətimdəki uşağı kimə həvalə edirsən axı? Mən Mədinədə kimsəsəm. Fərruh deyir ki, səni Allah'a həvalə edirəm. Və əldə etdiyim 30 min dinar da sənə qoyuram. Bu puldan istifadə et. Mən sağ salamat geri dönünə qədər, yəni özün üçün xərclə. Və bu sözləri deyidən sonra öz həyat yoldaşıyla vidalaşıb ayrıldı. Deyir, bu namuslu, iffətli qadın əri getdikdən bir neçə ay sonra övladı dünyaya gətirdi. Yəni, övladını görməyib, amma o doğulan uşağın adını Rabia qoyur. Rabia qoyur adını. Uşaq böyüdən sonra anası onu el məhlinin yanına aparır. Onlara övladının gözəl yetişdirilməsini xahiş edir. Ərinin qoyduğu puldan övladı üçün tərbiyyəçilər gətizdirir. Onlardan da övladının gözəl tərbiyyə etmələrini xahiş edir. Çox keçmədi ki, Rabia Quranı hafızı oldu. Amma hələ atası görməyib onu. Və bu görməməyi uzun həsrət 30 il çəkir, düşünün. Peyğəmbər s.ə.v hədislərindən bacardığı qədər əzbərləyir, dini bilgisini artırır. Anası deyir, onun elmini artdığını gördükdə tərbiyyəçilərə verdiyi pulu, hədiyələri artırır. Yəni, xəstəyə eləmir evladının tərbiyyəsini oxumaq üçün. Bu arada ərinin haqqında müxtəlif məlumatlar gəlir. İllər keçir, Fərruh qayıtmır. Bəziləri deyirlər ki, o dünyasını dəyişib, bəziləri deyirlər ki, yox, sağdır, filan ölkədədir. Uzun müddət bu xəbərdən sonra daha heç bir xəbər gəlmədi. Bu səbəbdən ərinin vəfat etdiyinə çox üzüldü. Elə zənnili ki, dünyasını dəyişib. İllər keçir, səbirsizliklə ərinin geri dönəcəyini gözləyirdi. Artıq Rabia gənclik illərinə qədəm qoymuşdur. Həyatını elm almağa həsr edən bu gənc, düşünün, ən dəyərli insanlardan elm alır. Sahabələrdən elm götürür. Ənəs ibn Məlik kimi. Həmçinin sahabələrdən sonra gələn tabinlər, hansı ki İslam tarixinin adlarını keçirib, Səid ibn Musəyyib, Sələb ibn Dinar, ən tanınmışlardan, hədis rivayətçilərindən elm alır, elm götürür. Yəni, yaz gecələrinin biri idi. Mədinəyə 60 yaşına çatmış bir atlı gəlir. Atlı Mədinə küçələrində öz evini axtara-axtara da irəliləyirdi. Görəsən, onun ev əvvəlki görkəbini qoruyub saxlayıb mı? Axı o 30 il öncə deyir, tərk etmişdi. Uşaq hələ dünyaya gəlməmişdi, ana bətnindəykən. Bu Fərruh Mədinə küçələrində evini axtarır. 30 il keçib, özü də 60 yaşına gəlib çatıb. Düşüncələr dalaraq, hələ də övladının qız, oğlan olduğunu hələ də bilmir. Mədinə əhlidi işə namazını artıq qılmışdır. Fəqət rastlaşanlarla heç kəs onu tanımır. Zəifliyib, solğun, yaşlaşıb. Bu qədər irəlilikdən sonra axtarır 30 il öncə tərk etdiyi evinin qapısına çatdı, qarşına çatdı. Evin qapısı görür yarı açıqdır. Sevincindən atdan atılıb evə tərəf yürüdü və sevincdən də qapını döyməyə belə unutdu. Yəni o vaxt qapını döyməmək ədəbsizlik sayılardı. İzinsiz evə daxil oldu. Ev yiyəsi qapının səsini eşidib yerindən qalxdı. Qarşısında bir gənci gördü, hirsli halda. Ey Allahın düşməni, qaranlıq gecədə evimə girib namusuma təcavüz mü etmək istəyirsən? Bunu dedikdən sonra kişinin söz deməsə macal vermədən üstünə sığdı. Bu səsküyə qonşular axışıb gəldi və qərib kişini dövrəyə aldılar. Ev yiyəsi kişinin əlini boğazını tıxayıb dedi, vallahi səni ancaq valinin yanına aparacam, sonra səni sərbəst buraxacam. Dedi ki, mən Allah düşməni deyiləm, bu ev mənimdir. Və onu açıq görüb içəri daxil oldum. Hər kəsin sükut etdiyini görən Fərruh ətrafındakilər çevirərək köməkçisinə dedi, ey cəmaat, mən Fərruxam. Yəni 30 il öncə mən çıxıb getmişdim. Bu səsküyü eşidən Rabiyan anası yerindən qalxıb pəncərəyə yaxınlaşır, heyrətli baxışlar içində çöldə ərini gördü və gözləri yaşardı. Axı onu sonuncu dəfə 30 ilincə cavan ikən görmüşdür. İndi isə 60 yaşına çatan biri. Az keçməti dilləndi, burax onu oğlum, sənin atandır. Öz oğlu tutub. Qarşındakı sənin ciyər paran oğlundur. Bu sözləri eşidən Fərruh oğluna çevrilib onu qucaqladı və bağrına bastı.
Fərruh zövcəsinə oturub, görüşüb əyləşdilər, yemək yedilər, başlarına gələnləri, gəlməyənləri danışdılar. Fəqət zövcəsi fikir götürür ki, indi birdən məndən soruşaq 30 min dinarı bəs neynədi? Axı hamısını onun evladının elm alması üçün xərcləmişdi. Bunun hesabını mən indi necə verəcəm, öz-özünə deyir, danışır. İndi mənə əmanət qoyaraq qoyduğu və hər günə uyğun olaraq qənaətlə xərcləməyi tapşırdığı pulları məndən soruşsa, nə cavab verəcəm? Onları düzdür, oğlumun tərbiyəsi elm alması yolunda xərcləmişəm. Mənə görə sən inanar mı? Axı bu bir nəfərə 30 min dinar xərcləmişəm. Çox böyük pul idi o vaxta qədər. Fərruh deyə ki, indi yanımda da 4 min dinar var. Bu pulu da öncə sənə verdiyim pulun qalığı üzərinə əlavə edərsən. Həyat ödəş bir söz demir. Müəzzinin sədaları bu söhbəti kəsti. Əzan eşidir Peyğəmbərimizin şəhərində, Mədinə. Fərruh dəstəmiz almaq üçün getdi. Qapıdan çıxarkən zövcəsinə dedi, Bəs Rabia hardadır? Biraz əvvəl yaxasından tutası. Dedi, səndən öncə məscidə getdi. Fərruh məscidə çatdıqda artıq namaz başlayır. O da namaz qıldı, namazdan sonra oturdu, zikr elədi, dua elədi. Məsciddən çıxmaq istəyəndə indiyə qədər şahid olmadığı bir elm məclisini görür. Müsəlmanlar bir alimin ətrafında toplaşıblar. Dərsə gələn insanlar nəzər sarıb, onlar arasında yaşlı, hətta yaşlı alimlərin olduğunu gördü. Gənc isə söhbət edir, ətrafında oturub hətta böyük alimlər, digərləri də onun dediklərini dəftərə yazırlar. Gözü zəifləyib, alimi tanımağa cəhd etsə də, uzaq olduğu və gözləri zəiflədiyi üçün görə bilmir. Lakin gözəl danışığını görür, elmi heyran edir. Az sonra deyir, sözünü bitirib ayağa qalxdı. Ətrafına yığışan insanlar kütləsi də ayağa qalxdı, onu müşahidə etməyə başladılar. Fərruh yanında oturan birisinə deyir ki, bu alim kimdir? Deyirsən, Mədinəlisən? Deyir, bəli, Mədinəliyəm. Axı, bu Mədinədə bu alimi tanımayan yoxdur. Deyir, 30 ildir şəhərdən çıxmışam, dünən gəlmişəm. Dedi, eyib etməz, yaxın gəl, səni tanıdım. Uzaqdan görmür. O deyir, böyük tabinlərin öndərlərindəndir. Mədinənin mühəddisi, fəqihi və gənc olmasına baxmayaraq Mədinənin imamıdır. Fərruh dedi, maşallah, lə həvlə və lə quvvətə illə billah. Nə gözəl gənc. Kişi sözünə davam etdi. Onun elm məclisinə Yahya ibn Səid Əl-Ənsari, məşhur hədis alimləri gəlir. İmam Əl-Əvza, Leys. Amma bütün bunlara baxmayaraq çox təvazükardır. Fərruh deyir, adı nədir onun? Deyir, onun adı Rəbiyədir. Rəbiyə ibn Fərruh. Onun atası da uzun illərdir, çıxıb getmişdi. Onu anası tərbiyə edib böyütdü. Namazdan sonra cəmaatı, yəni namazdan sonra cəmaat deyir, dağılandan sonra ağlaya-ağlaya deyir, evinə qayıdır. Həyat yoldaş deyir ki, nə olub sənə? Deyir ki, gözündən yaş tökətikə, oğlumuzu gördüm. Elə bir mövqeyə çatıb ki, yəni, o zaman da anası deyir ki, ey Fərruh, hansını daha çox sevirsən? 30 min dinarı mı, yoxsa bu çatdığı mövqeni? Deyir, vallahi bütün dünya varından daha çox sevirəm. Dedi, bax, mənə əmanət qoyduğum pulları oğlum üçün xərclədim. Etdiyim işdən ötürü rahat oldun mu? Fərruh dedi, Allah səni xeyirlə mükafatlandırsın. Yəni, ananın duası və atanın 30 il dua eləyib. Hələ bilməyib, qızdı, oğlandı, amma hər zaman dua eləyib. Allah onu salihlərdən eləsin. Allah onu gözəl bəndələrindən eləsin. 30 il sonra görəndə görür ki, ən məşhur alimlərdən birisi olub. Yəni, evlad tərbiyəsi, valideynin duası, bəlkə bir ana, bir atanın duası ilə evladı elə bir dərəcələrə yüksələr ki, Allah dərgahında onu həmin insan öz əməli ilə heç zaman o dərəcəyə yüksələ bilməz. Yəni, valideynin nədir? Valideynin duası, ananın duası.